Montreal'dasınız. Biz Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyevlə bərabər canlıdayıq. İndi o işğal olunmuş ərazilərdə yaşayan erməni sakinləri və işğalçı Ermənistan ordusunun əskərlərinə müraciət edəcək. İndi isə həmin müraciəti özündən eşidək. Buyurun Tural müəllim, müraciətdə nə deyəcəksiniz? Bəli, biz Dağlıq Qarabağ Azərbaycanlı əhalisi olaraq Dağlıq Qarabağda yaşayan erməni sakinlərinə bugün müraciət etdik. Müraciətin əsas məğzi ondan ibarətdir ki, biz hal-hazırda Dağlıq Qarabağda mövcud olan bütün erməni din sakinləri, mülki insanları silahı yerə qoymağa, Azərbaycan Respublikasının silahlı qüvvələrinin tərəfinə keçməyə və işğalçıların ölkəmizin işğal olunmuş ərazilərindən uzaqlaşdırılması üçün bizə kömək göstərməyə, yardım olmağa çağırırıq onları. Çünki işğalçı Ermənistan silahlı qüvvələri hal-hazırda Azərbaycan Respublikasının ərazilərini işğal etməklə yanaşı, onlar özlərinin hərbi hissələrini, hərbi obyektlərini məhz mülki insanların, din sakinlərin yaşadığı yaşayış məntəqələrində obyektləri quraşdırmışlar və bu da bir tərəfdən bizim çağırışımızın da əsas niyyəti ondan ibarətdir ki, həmin o din sakinlər həmin o obyektlərdən kənarda dursunlar. Çünki həmin o obyektlərdən məhz Azərbaycan Respublikasından digər şəhərləri, insanlarımız atəşə tutulur. Ona görə də əgər onlar öz təhlükəsizliklərini, sağlamlıqlarını təmin eləmək istəyirlərsə, o obyektlərdən kənar dursunlar və eyni zamanda da həmin o cinayətkar xunta rejiminin aradan götürülməsi üçün bizə öz dəstəklərini bildirsinlər. Eyni zamanda da işğal olunmuş ərazilərimizə mövcud olan Ermənistan silahlı qüvvələrinin əskərlərinə müraciət edərək bildirmək istəyirəm ki, onlar əgər təslim olsalar, öz silahlarını yerə qoysalar, Azərbaycan Respublikasının silahlı qüvvələrinə özlərini təslim etsələr, onda onlarla biz bildiyimiz kimi beynəlxalq humanitar hüququn Cenevrə konvensiyasının tələblərinə əsasən onlara humanist davranılacaq və beləliklə də onlar bunu bir daha düşünsünlər və tezliklə silahlarını yerə qoyaraq bizim işğal olunmuş ərazilərimizdəki baş verən bu işğal faktına, təcavüz faktına son qoysunlar. Eyni zamanda digər bir məsələyə də toxunmaq istəyirəm ki, bildiyiniz kimi Şuşadakı Qazancı kilsəsi ilə bağlıdır. Həmin Qazancı kilsəsinin dağıdılması bir təxribat hadisəsidir. Bu, Azərbaycan Respublikası tərəfindən, müvafiq qurumlar tərəfindən hökmən araşdırılacaq. Bu məsələnin araşdırılması və müəyyənləşdirilməsi yalnız bizim işğal olunmuş ərazilərimizdən bütün düşmən qoşunları, terrorçu ünsürlər qovulduqdan sonra baş verəcək. Ümumiyyətlə bildirmək istəyirəm ki, Azərbaycan Respublikasının ərazisində çox saylı müxtəlif etnik qruplara məxsus çoxlu dini inanc yerləri, abidələr mövcuddur. Məhz mənim bu erməni sakinlərə müraciətim Bakının mərkəzində yerləşən erməni kilsəsinin yanından edilmişdir. Və erməni sakinləri başa düşməlidirlər ki, biz əgər Bakının mərkəzində erməni kilsəsini qoruyuruqsa, onun qayğısına qalırıqsa, təbii ki, digər yerlərdə olan bütün abidələr Azərbaycan xalqının mirasıdır, irsidir. Biz onların hamısının qayğısına qalırıq, onları qoruyuruq və işğaldan azad edildikdən, torpaqlarımız işğaldan azad edildikdən sonra bütün məbədlərimiz, abidələrimiz yenidən qurulacaq və onlara yeni bir həyat veriləcək. Təəssüf ki, düşmən tərəfindən bunu görmək mümkün deyildir. Məsəl üçün mən yenə də paylaşmışdım bu məsələ ilə bağlı. Məsəl üçün Şuşada yerləşən Rus kilsəsini işğalçı erməni qoşunları dəyişdirib erməni kilsəsi ediblər. Başqa bir Şuşada Mamayı Məscid adlanan tarixi bir məscidimiz vardı. Onu dəyişdirib hal-hazırda kilsə ediblər. O günləri Zəngilan şəhəri işğaldan azad edildikdən sonra videolar yayılmışdı. Düşmən qüvvələri Zəngilan şəhərindəki məscidimizi heyvanların saxlanıc yeri kimi istifadə edirlər. Yəni bu utanc hərəkətlər beynəlxalq humanitar hüquqa zidd olan hərəkətləri məhz düşmən işğalçı qüvvələr eləyir. Ona görə də bir daha erməni sakinləri bütün bunları görürlər və onlar başa düşürlər ki, onların yeganə çıxış yolu Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində Azərbaycan Respublikasının Ali Baş Komandanına, Azərbaycan Respublikası Konstitusiyasına, qanunlarına tabi olmaqla mümkündür. Əks halda bizim qanunlarımızı qəbul etməyən, ərazi bütövlüyümüzü qəbul etməyən insanlar çıxıb başqa yerə getməlidirlər. Çünki Azərbaycan Respublikasının ərazisində yalnız Azərbaycan Respublikasının qanunları işləyir və Konstitusiyada da bu çox aydın şəkildə təsbit olunmuşdur. Başqa bir məsələ ondan ibarətdir ki, son günlər bizim dinc sakinlərimiz, şəhərlərimiz atəşə tutulur və
Azərbaycan Respublikası Silahlı Qüvvələri yalnız düşmən obyektlərini dəqiq zərbələrlə legitim obyektləri zərərsizləşdirir və bu həm də təkcə düşmən obyektlərinin məhv edilməsi deyil, eyni zamanda Qarabağda mövcud olan dinc sakinlərin həyatının da qurtarılmasıdır. Çünki məhz dəqiq zərbələr vasitəsilə biz obyektləri zərərsizləşdirməklə həmin o obyektlərin gələcəkdə erməni sakinlərinin dinc yaşadığı, dinc insanların yaşadığı yerlərdə yerləşdirilməsinin qarşısını almış oluruq. Yəni ona görə də bütün erməni sakinləri Azərbaycan Respublikası Silahlı Qüvvələrinə təşəkkür edirəm. Məmnun olmalıdırlar ki, bizim silahlı qüvvələrimiz məhz onların təhlükəsizliyini fikirləşir, onların qayğısına qalır və onların gələcəkdə dinc firavan yaşaması üçün şərait yaradır. Ümumiyyətlə, erməni sakinlər bilməlidirlər ki, onlar Azərbaycan Respublikasının vətəndaşlarıdır. İşğaldan ərazilərimizdən düşmən ünsürlər qovulduqdan sonra bütün erməni sakinlər tam bərabər hüquqlu vətəndaşlarımız kimi onların sosial, humanitar, iqtisadi, digər siyasi hüquqları tam təmin ediləcək və Xankəndi şəhərindən olan bir millət vəkili də olaraq onları əmin etmək istəyirəm ki, gələcəkdə bax, Xankəndi şəhərinin bütün qayğıları, Xankəndində olan erməni sakinlərinin bütün problemlərini mən həmişə gündəmə gətirəcəm, onlara yardım edəcəm, onlar başa düşməlidirlər ki, artıq qanunsuz xunta rejiminin həyatının son günləridir və onlar yalnız bizim legitim hakimiyyətimizin, Ali Başkomandanımızın və bu üç rəngli bayrağımızın altında yaşamağa artıq hazır olmalıdırlar. Biz sizə Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyevin erməni sakinlərinə və işğalçı Ermənistan ordusunun əskərlərinə olan müraciətini çatdırdıq. Bizdən bu qədər.